Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Ontogenez çoxalma bölməsində mitoz, meyoz bölünməyə aid olan dim test toplusundan qaldığımız hissədən davam edirik. Deməli, 61 sualın həllini demişdik, 62-ci sualdan davam edirik. Belə ki, şəklə əsasən söylənilən mülahizələrdən deyir, doğru olmayan hansıdır? Baxırıq ki, bu proses ya mitozun anafazasıdır ya da meyozun ikinci anafazasıdır. İndi baxaq, qütbləri çəkilən xromosomlar bir DNT molekuluna malikdir. Bir xromatilli xromosomlardırsa, bir DNT molekuluna malikdir. Bu doğru fikirdir. Xromosomlar ekvator boyunca düzülərək metafaz lövhəsi əmələ gətirmişdir. Bax, elə bu səhv cavab da bu metafaz mərhələsinə aid olan bir prosesdir. Yəni, 62-nin cavabı B variantı. 63-cü suala baxırıq ki, burada deyir ki, şəklə əsasən söylənilən mülahizələrdən hansılar doğru deyil. Yenə bax dediyimiz kimi, ya mitozun anafazası ya da meyozun ikinci anafazasıdır. Göstərilən mərhələdə bölümü və tərləri qız xromatidləri qütblərə çəkir, doğrudur. Bu mərhələdə xromosomlar bir DNT molekuluna malikdirlər, bu da doğrudur. Göstərilən mərhələdə xromosom yığımı və DNT miqdarı 4N4C'dir. Doğru ola bilər. Düzdür də, yəni metafaziyə aid daxil. Və üzr istəyirəm, anafaziyə aid. Düzdür. Meyozun birinci bölünməsi anafaziya mərhələsidir. Xeyr, birinci bölünmədə iki xromatidli tam xromosomlar qütblərə çəkilir. Ona görə D variantı səhvdir. 64-cü sualda bu səfər düzgün mülahizəni istəyir. Bu mərhələdə hüceyrənin sitoplazması ikiyə bölünür. Xeyr, bu telofazada olur bu dili, amma anafaza mərhələsidir. Xromosomlar hüceyrənin mərkəzində düzülərək metafaza lövhəsi əmələ gətirmişdir. Bu da metafaza mərhələsindədir, anafaza deyil. C variantdadır. Göstərilən mərhələdə xromosom yığımı və DNT miqdarı 2N4C-yə bərabərdir. Xeyr, bu da ola bilməz. D variantı göstərilən mərhələdə bölünmə və tərləri iki xromatidli tam xromosomları qütblərə çəkir. Bu da ola bilməz. E variantında isə deyir ki, xromatidlərin hüceyrə qütblərinə çəkilməsi nəticəsində xromosom yığımı 2 dəfə artmışdır. Bax, bu doğru fikirdir. Yəni, 64-cü sualın cavabı olur E bəndi. 65-ci suala baxırıq. Mitoz bölünmə, meyoz bölünmə ilə əlaqədar Venn diaqramı veribdir və burada X, Y, Z müəyyən etməyimizi istəyir. Baxırıq ki, X-da mitoz bölünmədə cüt homoloji xromosomlar ayrılır. Bax, bu meyoza aiddir, ona görə A variantı çıxdı. X-da ilkin cinsiyyət hüceyrələri bəli, mitoz yolundan bölünür. Hüceyrə qısa ömürlü olur. Mitozda yalnız hüceyrə qısa ömürlü olmur, ona görə Y ortaya aid edə bilməlik. C-yə baxırıq. Bölünmə və tərlər yaranır həm mitozda, həm meyozda. Y-yə aid olmalıdır. Qısa yazıb, bu da səhvdir. D-də irsi müxtəlifliyə səbəb olmur. X doğrudur. Y sitoplazma bölünür. Hər ikisində həm mitoz, həm meyozda sitoplazma bölünür. Z-də isə cüt homoloji xromosomlar ayrılır. Bu da meyoza aid olan xüsusiyyətdir. Onun üçün elə D variantı doğrudur. 66-cı suala baxırıq. Düzgün olmayan mülahizəni göstərin. Krasinqover kombinativ dəyişkənliyi mənbəyidir. Bu doğrudur. Homoloji olmayan xromosomlar arasında hissələrin mübadiləsi Krasinqover adlanır. Xeyr. Cavab elə B variantıdır. Homoloji xromosomlar arasında Krasinqover gedir. 67-ci sual. Sxemdə göstərilən mitoz bölünmə fazalarını düzgün ardıcılığını müəyyən edin. Deməli, nüvə pərdəsi əriməyibsə hələ bu profazadır. 1. Sonra metafaza boyunca lövhə kimi düzülüblər, ekvator boyunca metafaza mərhələsi 3. Sonra anafaza 4, sonra telofaza 2. Yəni cavabımız A bəndə olacaq. Timsah yumurtasında bilavasitə parçalanmaya məruz qalır. Timsah sürünənlərə aiddir. Sürünənlərdə də yumurta sarısının miqdarı bol olduğu üçün rüşeyim diski bölünür. Cavabımız B variantı. 69-cu sualda deyir ki, əgər drozofilin yumurta hüceyrəsində 4 xromosom varsa, onun bağırsağının bölünən hüceyrəsində
metafaza mərhələsində neçə xromatid olar? Baxırıq ki, yumurta hüceyrəsində 4-dürsə xromosom sayı, yəni ki, bunun haploid xromosom sayı M bərabərdir 4-dür. Elə, onda diploid xromosom sayı bərabərdir 8-ə. Metafaza mərhələsinin düsturu 2N4C-dir. Xromatid sayını istəyib bizdən, diploidi 8-dirsə, 4C-si də 16 olacaq 2 dəfə çox. Yəni, Y variantı edir bizim cavabımız. 70-ci sualda çobdar bitkisinin yarpaq hüceyrəsində 14 xromosom var. Yarpaq hüceyrəsi diploid hüceyrədir bu arada. Bədən hüceyrəsi də, yəni 2N bərabərdir 14-dür. Bölünən endosperm hüceyrələrinin anafaza mərhələsində 2N14-dürsə, N-i tapacam 7, endospermdə 3N olduğuna görə 3-ü 7-yə vuracam 21-ə bərabərdir. Anafaza mərhələsi dediyinə görə 2 dəfə artırdım, oldu 6N, 21-i də 2 dəfə artırdım, elə də 42. Cavabımız E variantı. 71-ci sualda bir canlının mitoz bölünməsinin metafaza mərhələsində 32 xromatid var. Metafaza mərhələsində 4C-dir də xromatid sayı. 4C bərabərdir 32-dirsə, C bərabərdir 16. Biz üzr istəyirəm 8. Biz də demişdik N-in, C-nin, D-nin qiymətləri bir-birinə bərabər olduğuna görə bu canlıda 2N bərabərdir 16 xromosom olmalıdır. Yəni 2-ni 8-ə vurdum, 16 dənə diploid sayı xromosom tapdıq. Buna görə bu canlının qametində neçə xromosom olmalıdır deyir. 16-nı da 2-yə böləndə, yəni 8 xromosom olmalıdır qametində. Cavab Y variantı. Gəldik 72-ci suala. 72-ci sualda bizə nə deyir? Gəlin baxaq. 72-ci sualda bizə deyir ki, əgər hüceyrədə bölünmədən bilavasitə qabaq xromosom sayı N-D, M molekul DNT vardırsa, mitoz bölünmə nəticəsində əmələ gəlmiş hər bir qız hüceyrədə nə qədər xromosom və DNT molekul olacaqdır? Baxırıq ki, mitoz bölünmədən qabaq düstur 2N4C-dir. Və 4D DNT miqdarı. Xromosom sayı DNT miqdarı. Bölünmənin sonunda xromosom sayı olur 2N, xromatid sayı olur 2C, DNT miqdarı olur 2D. Nə olur? Xromosom sayı dəyişməyib, DNT miqdarı 2 dəfə azalır. Onda xromosomu məsələyə görə götürəcəm N kimi, DNT miqdarı isə 2 dəfə azalır. Yəni M-i böləcəm 2-yə. Belə bir cavab baxdıracağım. N, N bölüsü 3, D variantı. Meyozun ilk bölünməsindən əvvəl ana hüceyrədə xromosom sayı X, xromatid sayı M, DNT miqdarı D olmuşdur. Birinci bölünmədən sonra yeni əmələ gəlmiş hüceyrələrin birində bu parametrlər necə olacaq? Yenə, mitoza girən hüceyrənin xromosom sayı 2N, xromatid miqdarı 4C, DNT miqdarı 4D-dir. Birinci bölünmədən əmələ gələn hüceyrənin xromosom sayı N, xromatid miqdarı 2C, DNT miqdarı 2D-dir. Yəni, hamısı 2 dəfə azalır. Yəni, bizdə olacaq X bölünmüş 2, M bölünmüş 2, D bölünmüş 2. 2-yə bölünənlər də B variantında olacaq. 74-cü suala baxırıq indi. Bizə deyir ki, meyozun birinci bölünməsindən əvvəl ana hüceyrədə xromosom sayı X-dir, xromatid sayı M-dir, DNT miqdarı D-dir. İkinci bölünmədən sonra əmələ gəlmiş hüceyrələrin birində bu parametrlər necə olacaq? Yenə, meyoz bölünməyə daxil olan bir hüceyrədirsə, bunun xromosom miqdarı 2-n, xromatid miqdarı 4-c, DNT miqdarı 4-d-dir. Sonda əmələ gəlmiş hüceyrədə N, C, D olur bu parametrlər. Xromosom sayı 2 dəfə azaldı deyə X bölünsün 2 oldu. Xromatid miqdarı 4 dəfə azaldı deyə M bölünsün 4 oldu. DNT miqdarı 4 dəfə azaldı, D bölünsün 4 oldu. Yəni cavabımız Y variantı olacaq.
75-ci suala baxırıq. 75-ci sualda bizə deyir ki, mitozdan əvvəl ana hüceyrədə xromosomların sayı X, xromatidlər M-dir, DNT-nin miqdarı D-dir. Mitozun 3-cü fazasında, yəni ana fazada. Deməli, 2N, 4C, 4D-də gəlib ana fazaya. 4N, 4C, 4D-yə. İndi burada nə kimi dəyişiklik olacaq? Xromatid sayı 2 dəfə artacaq, olacaq 2X. DNT, xromatid miqdarı dəyişməyəcək, DNT miqdarı dəyişməyəcək. 2XMD cavabımız A variantı olacaq. 76-cı suala baxırıq ki, 76-cı sualda bizə deyil, insanın cinsi hüceyrəsində ikinci meyoz bölünmənin profaza mərhələsində nə qədər xromatid var? Təbii ki, biz bilirik ki, insanda diploid xromosom yığını bərabərdir 46-ya. Haploid da bərabər olacaq 23-ə. İkinci meyoz bölünmənin profazasında da düstur N, C, N, 2C, 2D-dir. Düzdür, bizdən də xromatid sayını istəyib. Bax, 2C-dir də. Haploid sayımız da 23 olduğuna görə 23-ü vuracaq 2-yə, C-nin qarşısındakı 2-yə. Bu da eləyəcək nə qədər? 46 xromatid. Yəni, bizim cavabımız Y variantı olacaq. 77-ci sualda baxırıq ki, bizə deyir ki, insan hüceyrələrinin diploid xromosom dəsti 46, şimpanzidə 48, pomidorda 24, drozofildə 8, milçəyində 12-də. Əgər birinci meyoz bölünmənin anafaza mərhələsinin sonunda hüceyrədə 48 xromosom olur varsa, bu hüceyrə yuxarıda göstərilənlərdən hansına aiddir? Yəni, birinci meyoz bölünmənin anafaza mərhələsinin sonunda anafaza mərhələsinin birinci meyoz bölünmədə 2N, 4C, 4D-dir. Xromosom yığını 2N-i, yəni ki, burada bizə 48 gəlirdi. Diploid sayı 48 olan hansıdır? Şimpanziyədir. Ona görə də elə şimpanziyəni seçirik cavab versiyası kimi. Davam edirik. 78-ci sualda bizə deyir ki, şimpanziyənin somatik hüceyrəsində 48 xromosom var. Yəni, diploidu bərabərdir 48-ə. Sonra deyib ki, meyozun birinci bölünməsinin profazasında dişilərdə konjugasiya edən neçə xromosom cütü var? Təbii ki, bu 48 xromosomdursa, cüt-cüt baxanda buna 24 cütdür. 24 cütdür. Və dişi fərd dediyinə görə dişilərdə konjugasiya eləyən elə 24 cüt olacaq. Çünki dişilərdə cinsiyyət xromosomları belə konjugasiya edə bilər, homoloji cüt əmələ gətirir ona görə. Yəni cavabımız B variantı çıxacaq. İnsanın cinsiyyət hüceyrəsində meyozun ikinci bölünməsinin profaza mərhələsində neçə xromosom, neçə xromatid olar? İnsan diploid xromosom yığını 46 idi dedik, düzdür. Yəni 2M bərabərdir 46. Profaza mərhələsində ikinci profazanın da düsturu 2 N xromatid, 2C N xromosom 2C xromatid olmuş olur. Onda haploid sayı tapanda 23 xromosom olacaq. Elə 2C-miz də 2N-ə bərabər olduğuna görə 46 dənə də xromatid olacaq. Yəni C-nin N-in qiyməti bir-birinə bərabərdir. Demək 23 xromosom 46 xromatid olmuş olacaq Y variantı. 80-ci suala baxırıq ki, burada deyir ki, insanın cinsiyyət hüceyrəsində meyozun birinci bölünməsinin anafaza mərhələsinin sonunda neçə xromosom, neçə xromatid olar? Yenə deyirəm ki, insanın diploid xromosom yığını bərabərdir 46, haploid bərabərdir 23-dür. Meyozun birinci bölünməsinin anafaza mərhələsinə görə 2N xromosomdur, 4C xromatiddir. Gətirək, C-nin N-i yerinə 23 yazaq. 23-ü 2-yə vuranda 46 xromosom olacaq.
92 xromatid olmuş olacaq. Cavabımız B variantı. 81-ci sualda bizə deyir ki, insanın cinsiyyət hüceyrəsində meyozun ikinci anafaza mərhələsinin sonunda. İkinci anafaza 2N2C-dir də düstur olaraq. N-in də yerinə haploid sayımız da 23-dür də insanda bilirik. N-in yerinə 22 qoyanda 2-ni 23-ə vuranda 46 xromosom, C-nin yerinə 23 qoyanda 2-ni 23-ə vuranda 46 xromatid. Yəni A-nı bu cavab C variantı. Gəldik 82-ci suala. 82-ci sualda heyvanların yumurta hüceyrəsinin inkişafının yetişmə zonasında əmələ gələn A və B hüceyrələri haqqında verilənlərdən hansı doğrudur? A və B hüceyrələri. Bir A birinci meyozdan, B isə ikinci meyozdan əmələ gəlib. İndi baxaq. Bizə deyir ki, A mitoz, B meyoz bölümə nəticəsində əmələ gəlir. Bax, bunu səhv dedim. B-də deyib ki, B mitoz, A meyoz bölümə nəticəsində əmələ gəlir. Bu da səhvdir. Mitoz bölümə yoxdur burada. C-də deyib, A və B-də DNT miqdarı bərabərdir. Baxırıq ki, A-da DNT miqdarı meyoz birlə əmələ gəlir. N 2C, 2D'dir. B'də N, C, D'dir. DNT miqdarları fərqli oldu. A və B'də xromatidlərin miqdarı bərabərdir. Xromatid 2C'dir, burada C'dir, olmaz. A və B'də xromosomların miqdarı bərabərdir. Hər isə haploid hüceyrədir, bu da doğrudur. Yəni, Y variantı olacaq bizim cavabımız. 83-cü suala baxırıq. Bizə deyir ki, yetişmiş yumurta hüceyrəsində 24 xromosom olan orqanizmi və həmin orqanizmin bölünən bağırsaq hüceyrəsinin anafaza mərhələsinin sonunda xromosom sayını müəyyən edin. İndi yetişmiş yumurta hüceyrəsi biz bilirik ki, nədir? Haploid hüceyrədə, düzdür. Yəni, N bərabərdir 24-dürsə, 2N bərabərdən 48-dir. 48 xromosom 100% şimpanzədə olur. Sualda ona aid olmalıdır. Şimpanzədir bu. Və anafaz mərhələsinin sonunda anafazda xromosom sayı 2 dəfə artdığına 4N oldu. 48-də 2 dəfə artırırıq. 96 edir. Şimpanzə və 96. Cavabımız D variantı olacaq. 84-cü sualda bir fərdin somatik hüceyrələrinin bölünməsi zamanı anafaz mərhələsinin sonunda görünən xromosomların sayı 24-dür. Yəni, bizim canlımızda 4N bərabərdir 24-dür. Onda bunun diploid sayı yarısına bərabər olsa 2N-ə qədər edəcək? 12 edəcək də elə. İlk bu fərddə yetişmə zonası sonunda əmələ gələn yönəlici cisimci xromosom sayını təyin edir. Haploid istəyirsə, N bərabər 12-ni deyir ki, bilərəm, taparam cavabımız 6 eləmiş olacaq. Cavab A variantı 84-cü sualda. 85-ci sualda bizə deyir ki, xromosom dəsti tetraploid olan çiçəkli bitkinin lüşeym kisəsindəki yumurta hüceyrəni və mərkəzi hüceyrənin xromosom dəstlərinin cəmi neçəyə bərabər olar? Bitki tetraploid isə bunun mərkəzi hüceyrəsi özü qədər olur dedik. Mərkəzi hüceyrə dişi bitkinin özünə bərabərdir xromosom yığını olaraq. Yumurta hüceyrəsi bunun qamətidir. Meyoz yoluna xromosom yığını 2 dəfə azalacaq. Düşəcək 2N-ə. 4N-dən 2N-ə düşəcək yumurta hüceyrəsi. Bunların cəmini istəyib bizdən cavab 6N. Yəni A bəndə olacaq. 86-cı sualla davam edirik. Bu sualda bizə deyib ki, heyvanların yumurta hüceyrəsinin inkişafı sxemi verilmişdir. Hansı rəqəmlər işarələrin müstahidi meyoz bölünmə gedər? Təbii ki, 4-cü və 5-ci hissədə meyoz bölünmə getmiş olacaq. Cavabımız C variantıdır. Burada da bizə deyir ki, A və B-yə bax hüceyrələrinə. Bu hüceyrələr haqqında verilənlərdən hansı doğrudur? A meyoz 1-dən, B meyoz 2-dən alıb. B-də DNT miqdarı A-dan 4 dəfə azdır, xeyir. 2 dəfə az olur. Meyoz 1-dən alınanda, meyoz 2-də alınanda. Yəni, bu D-dir, bu 2-D-dir. 2 dəfə az olur. A-da və B-də DNT miqdarı bərabərdir, xeyir. A-da DNT-nin miqdarı B-dən 2 dəfə çoxdur. Bu vaxt bu doğrudur. C variantı, çıxar cavabımız. Deməli,
Diploid organizmde meyoz prosesi zamanı gösterilen fazaların hazına müvafık olarak kromosomlar 2 ve 1 kromatitten ibaret olur. 2 ve 1 kromatitten ibaret olur kromosomlar. Tamam. Demeli birinci telefaz ve ikinci telefazda kromosomlar 2 ve 1 kromatitten müvafık olarak ibaret olmuş olur. Cevabımız D variantı. 89. suala bakırıq. 89. sualda bizə deyir ki, əgər hüceyrənin sayı N və onların hər birində xromosomun diploid dəsti X-dirsa, bu hüceyrələrin meyoz bölünməsindən əmələ gəlmiş hüceyrələrdə cəmi neçə xromosom olar? Baxırıq, N dənə hüceyrədə meyoz bölünmədə 4 N dənə hüceyrə əmələ gəlir. Düzdür. Kromosom yığını x'dirsa meyoz bölünmədə 2 dəfə azalacaq, olacaq x bölünsün 3'ü. Neyini yerəm? Mən 4 n'i vururam x bölünsün 3'ü'ye. Bu da ne eləyəcək? 2 n x. Cavabımız A bəndi. 90-cı suala baxırıq ki, yenə hüceyrələrin sayı n'dir. Hər birində kromosomun diploid dəsti X'dir, onda bu hüceyrələrin mitoz bölünməsindən əmələ gəlmiş hüceyrələrdə cəmi neçə kromosom olar? Mitoz bölünmədə də nə baş verəcək? N dənə hüceyrə isə birindən ikisi yaranırsa, N dənədən də 2N hüceyrə yaranacaq, 2N sayda hüceyrə. Kromosom yığını X'dirsə, elə X olaraq da qalacaq, dəyişməyəcək. Və mən neyini yəcəm? 2N X'a vuran cavabım olacaq 2N X. Yəni C variantı. Baxırıq 91-ci suala. 91-ci sualda bizə xoruzun toxumluğunun yetişmə zonasına keçmiş hüceyrənin meyoz yolla bölünməsi sxemi verilib. A və B haqqında deyilənlərdən hansı doğrudur? İkisi də qamətdir. Çox güman ki, cavabımızda bizdən gen tərkibi fərqli olduğunu deyəcək də. İndi baxaq. A və B cinsiyyət xromosomlarının quruluşuna görə oxşardır. Bəli, çünki xoruzda XX cinsiyyət xromosomu olur. Hər ikisində X cinsiyyət xromosomu düşür, oxşardır yəni. A-da xromosomların kütləsi B-dən 2 dəfə çoxdur. Xeyr, elə bir şey yoxdur. B-də DNT-nin miqdarı 2 dəfə çoxdur. Xeyr, ikisi də meyoz 2-dən yaranır. DNT xromosom hamısı bərabərdir. A-da atosom xromosomların sayı B-dən çoxdur. Belə bir şey də yoxdur, səhvdir bu da. A və B-də DNT-nin miqdarı bir-birindən fərqlənir. Fərqlənmir, yəni burada da niyə fərqlənsin ki, yəni fərqlənmir. Hər ikisində xromosom sayı N, xromatid miqdarı C, DNT miqdarı D-dir. Bu da fərqlənmir. Amma A bəndində oxşardır. Doğru bir fikirdir də, yəni biz bunun üzərindən keçdik, getdik, amma yəni cavabımız A variantıdır. Çünki XX cinsiyyət xromosomudur. A-da da X cinsiyyət xromosomu olacaq, B-də də X cinsiyyət xromosomu olacaq. 92-ci suala baxırıq. 92-ci sualda yenə bunu toyuq üçün verib də həmin şey. Nə ilə fərqlənir deyib. Xromatidlərin NCD-dir. Bax, bura yazaq. NCD. Xromatidlərin sayına görə fərqlənməz. İkisində də C-dir. DNT molekulların sayı D-dir. Cinsiyyət xromosomların sayına görə yox, quruluşuna görə fərqlənər. Çünki toyuqda X, Y cinsiyyət xromosomudur. Ola bilər ki, xromosomun biri X olanda birində Y olmuş olsun. Yəni, cavabımız D variantı olacaq. Gəldik 93-cü suala. 93-cü sualda bizə deyib ki, tıspağada toxumluğun yetişmə zonasının 8 hüceyrə daxil olmuş əmələ gələn qamitlərin neçəsi X cinsiyyət xromosomu daşıyacaq. Tıspağa sürünəndir. Və tıspağanın erkək fərdi XX cinsiyyət xromosomuna malikdir. İndi həmçinin də toxumluğa 8 hüceyrə daxil olub deyir. Düzdür. Erkək fərddirsə, toxumluqda bir hüceyrə daxil olanda 4 dənəsi yaranırdısa qamit, 8-i daxil olanda 8-i 4-ə vuran 32 qamit yarandı.
32 gamet yarandı ve hamısı da X cinsiyet kromosomu taşımış oldu. Yani cevabımız A variantı. 94'te həmin məsələni verib Y istəyib. Erkək fərddə tısbağada Y cinsiyet kromosomu olmur. Ona göre cevabımız 0 olur burada. Gəlirik 95. suala. Bu çoxalma ontogenezdə mitoz-meyoz bölünmənin ən çox sevdiyim sualı 95. sualdır. İndi, bizə deyir ki, məməli heyvanın somatik hüceyrəsinin bölünməsi zamanı anafazanın sonunda autosom kromosomların sayını ən qəbul etsək. Baxın, normalda diploid hüceyrədə somatik kromosomlar nəyə bölünür? Autosoma bölünür. Düzdür. Və 2 cinsi kromosom olur. Bunu anafaziya salsaq nə baş verəcək? Autosom kromosomları da 2 dəfə artmayacaq kromosom sayı. Autosom kromosomunun da sayını 2-yə vurmalıyıq. Cinsiyyət kromosomunun sayını da 2-yə vurmalıdır. 2 vurulsun 2. Bərabər 4 dənə cinsi kromosom olacaq. İndi deyir ki, bu anafazanın sonunda autosom kromosomları sayını ən qəbul edib. Yəni, bu artmış olan, 2 dəfə artmış olan autosom kromosom sayı ndir. Bizə deyir ki, onda mitozun sonunda əmələ gəlmiş hüceyrələrdən birinin kromosom sayı hansı düsturla hesablamaq olar. Anafazda onda autosom kromosom ndir, 4 dənə cinsiyyət kromosomu var. Cəmi nə qədər kromosom oldu? N üstə gəlsin 4. Və anafazada nə olur? Kromosom sayı 2 dəfə müvəqqəti olaraq artır da, telofazda yenidən azalacaq. Neçə dəfə azalacaq? 2 dəfə azalacaq. Ona görə bunu da yenidən 2-yə bölərəm ki, alınmış hüceyrənin kromosom sayını tapam. Yəni, cavabımız N üstə gəlsin 4 bölünsün 2 Y variantı olmuş olur. 96-cı suala baxırıq ki, bizə deyir ki, məməli heyvanın cinsi hüceyrəsinin bölünməsi zamanı meyozun ikinci anafazasının sonunda autosom kromosomların sayını ən qəbul etsək, onda mitozun anafazasının sonunda hüceyrədə olan autosom kromosomların sayını hansı düsturla hesablamaq olar? Baxaq. Yenə baxırıq ki, somatik hüceyrədir. Autosom kromosomlardan ibarətdir. Və 2 dənə də cinsi kromosom var. Düzdür. İlkin cinsiyyət hüceyrəsi də elə bu şəkildə olmuş olur. İkinci anafazanın sonunda. İkinci anafazanın düsturu 2N, 2C, 2D'dir. Kromosom miqdarı 2N'dir. Elə yəni olduğumuz kimi baxacaq. İkinci anafazanın sonunda autosom kromosomların sayını N qəbul edib. Yəni bu autosomu burada biz N götürmüşük. Diploid hüceyrədə olduğu kimi. Onda mitozun anafazasının sonunda hüceyrədəki autosom kromosomlarının sayını hansı ifadənin işarə edə bilərik? Mitozun anafazasında kromosom sayı da 4N'dir. Yəni 2N'dən 4N'ə qayıtmalıdır. 2 dəfə artmalıdır. 2N'də N şəklində göstəribsə 4N'də 2 dəfə artırıb 2N şəklində göstərməlidir. Autosom kromosomun sayını. Yəni, cavabımız E variantı olacaq. Gəldik 97-ci suala. 97-ci sualda bizə deyir ki, çiçəkli bitkidə 2 qat mayalanma zamanı mayalanmada bir vasitə iştirak edən hüceyrələrin kromosom sayının cəmi 77-dir. Biz bilirik ki, çiçəkli bitkidə 2 qat mayalanmada nə iştirak edir? Yumurta hüceyrə, mərkəzi hüceyrə, spermi və spermi. Düzdür, bunlar iştirak edir. Bunların deyir, cəmi 77-dir.
Yumurta hücrelerinin kromosom sayı 21'di. Buraya yazdım 21. Yumurta hücre dişiye aitti ve haploid. Merkezi hücre de diploiddir ve dişiye ait. Ona göre 21'i 2'ye vuracağız, geleceği 42. Çünkü 2 defa çoxdur da. Bu ne kadar elədi? Bu elədi 63. Opsi 77 değildi. 77'den çıxacağım 63'ü, kalacak 14. Spermilerin kromosomlarının sayının cəmini istediyinə görə 2 spermi 14'dür. Birini istesəydi 7 götürərdi. Yəni 97. sualın cevabı A bəndə eləyəcək. Gəldik 98. suala. Bizə deyir ki, çiçəkli bitkidə iki qat mayalanma zamanı mayalanmada bilavasitə iştirak edən hüceyrələrin sayının cəmi, kromosom sayının cəmi 77'dir. Yumurta hüceyrənin kromosom sayı 21'dir. Ata və ana bitkidə diploid kromosom dəstinin sayı nə qədərdir? İndi yumurta hüceyrə 21'dirsə, yoxdur, mərkəzi hüceyrə 42'dirsə, yine mərkəzi hüceyrənin kromosom yığını dişi bitkiyə bərabərdir. Onda dişinin kromosom yığını bərabərdir 42'ye. Erkəyin de spermiləri 7-7 olur. 7'ni de 2 defa artıranda erkək fəttdə də kromosom, diploid kromosom yığını olur 14. Yəni dişi 42, erkək 14. Cavabımız C variantı alınır. Baxırıq 99-cu sualda. İnsanın cinsiyyət hüceyrəsində meyozun İkinci anafazasında en kadar kromosom var. Normalde meyozun ikinci anafazasında 2N, 2C'dir düstur. Bu düsturumuz. Kromosom sayı bize N gösterirse bağırsaq hücresinde. Yani 2N'i bizde N ile işare edelim. Bağırsaq hücresi de diploid kromosom. Demek ki bunda en kadar hücre olmalıdır. Mitozun anafazasında da kromosom miqdarı 2 dəfə artacaq, nəyə bərabər olacaq? N-dən tərzən keçəcək 2N. Yəni cavabımız olacaq B variantı 99-cu sualda. Nəhayət 100-cü suala gəlib bu videomuzda yekunlaşdırırıq. 100-də deyib ki, insanın yumurta hüceyrəsində ən qədər kromosom var. Bağırsaq epitelisi, bax yumurta hüceyrə qametdir. Yəni, haploid kromosom yığını bizə N-lə göstərib. Diploid kromosom yığını olacaq 2N-də epitel hüceyrəsi. Düzdür, 2N olacaq. Mitozun anafazasında da 2 dəfə artdı bu. Nə oldu? 4N olmuş oldu. Cavabımız D variantı olacaq. Demək, əziz müəllimlər, əziz biologiya sevərlər, əziz şagirdlər, bu dəfəki videomuzun sonuna gəldik. Növbəti videolarımızda da çalışacağıq mitoz meyoz bölünməyə aid. Cəmi 55 tane test qalıb səhv edəmirəmsə, bəli 55 test qalıbdır. Bu 55 testində izahını verək. Sağ olun, hələlik.